Ya valla salam. Mən Göz Yol Təhsil Mərkəzinin Azərbaycan Dili Bətmə Alimi Əhmədov Vüqar. Bildiyimiz kimi bu pandemiya ilə əlaqədar dərslər onlayn şəkildə keçirilir. Mən də onlayn şəkildə öz abituriyentlərimə dərsləri bu vəziyyətdə, bu səviyyədə keçirəm. Və bu günləri sizlər üçün böyle bir video hazırlamak kararına geldim ki belli təhsil vasitələri haqqında kısa bir məlumat verin ve onları necə tapmaq, onları necə müəyyənləşdirmək, testlerde necə onları tapmaq olar o haqda kısa bir məlumat vermək istəyirəm. Deməli, bəzi təhsil vasitələri. Bəzi təhsil vasitələrinə həm də məcazlar deyilir. Məcazlar, yəni niyə məcazlar? Çünki onlar cümlədə işlənərkən, istifadə olunarkən məcazi mənanı ifadə edir. Məcazları nələr daxildir? Siz də ekranda mən o pəncərəni açdım. Siz də yəqin ki, görürsünüz. Bəzi təhsil vasitələrinin daxildir epitet, təşbeh, metafor, metonimiya, sinekdoxa, simvol. Epitet nədir? Epitet əlavə deməkdir. Bədii təyindir. Cümlədə məcazi mənalı təyin varsa o epitet adlanır. Hər təyin epitetdir mi? Xeyr. Çünki epitet edən, yəni onu bədii, məcazi mənalı təyin olmasıdır. Məsəl üçün, misallar gətirək, xırda misallar gətirək, sonra lirik şeirlər üzərində, misralarda, bəndlər üzərində qeyd edəcəm bunlar hamısını. Qara saç epitet ola bilər mi? Xeyr. Çünki saç həqiqətən qara ola bilər. Qara bəxt ola bilər mi epitet? Bəli, məcazi mənalı təyindir. Ona görə bu epitet ola bilər. Qızıl üzük epitet ola bilər mi? Xeyr. Bu təyindir olmağına buradakı qızıl sözü təyindir. Ancaq məcazi mənalı təyindir. Çünki həqiqətən qızıl üzük ola bilər. Qızıl xasiyyət epitet ola bilər mi? Bəli. Qızıl xasiyyət epitet ola bilər. Çünki məcazi mənalı təyin işlənibdir, istifadə olunubdur burada. Keçək təşbihə. Təşbih bənzətmə deməkdir. Təşbihin 4 ünsürdən istifadə olunur. Bənzəyən, bənzədilən, bənzətmə qoşması, bənzətmə əlaməti. Deməli, iki forması var təşbih. Mükəmməl təşbih, müfəssəl təşbih. Mükəmməl təşbihdə bu saydığımız əlamətlərin bənzəyən, bənzədilən, bənzətmə qoşması, bənzətmə əlaməti. Bu 4 dənəsinin ikisi iştirak edir. Bənzəyənlə, bənzədilən. Buna misal üçün burada qeyd edim. Yanağı, alma kimi qızarmışdı. Deməli, burada dördü ünsürün dördü istifadə olundu. Biraz mən bunları aralayalım ki, siz tam olarak görün. Yanağı alma kimi kızarmıştı. Deməli, bənzəyən nədir? Alma. Nəyə bənzədi? Yanaq, estağfurullah. Bənzəyən yanaqdır. Nəyə bənzədilir? Almayan. Kimi qoşmasına istifadə olunubdur. Qızarmaq da əlamətidir. Deməli, təşbehin dördüncünün dördündən istifadə olunur. Bənzəyən də var. Bənzədilən də var. Bənzətmə qoşması da var. Bənzətmə əlaməti də var. Bu oldu müfəssəl təşbeh. Yanağı alma. Sildik bunu. Belə olsaydı nə olardı? Belə olsaydı, əlbəttə ki, bu olacaq mükəmməl təşbih. Az bir miqdarda sözdən mükəmməl bir şey yaradıbdır.
Mən həmişə antifrentləri də belə izah etməyə istəyirəm, çalışıram. Deməli, təşbih haqqında da yəqin ki, ümumi bir məlumatımız oldu. Metafor köçürmə deməkdir. Hər hansı bir əlamətin, əşyanın xüsusiyyəti başqa bir əşyanın üzərinə köçürülür. Buna misal olaraq, mən burada yazdım. Təbiət bizi yüksəklə qarşıladı. Deməli, qarşılamaq insanın xüsusiyyətidir. İnsan ona gedəndə onu qarşılayırlar. Sonra yəni insana məxsus olan xüsusiyyətdir. Bu xüsusi qarşılamaq xüsusiyyəti. Burada qarşılamaq xüsusiyyəti köçürülüfdür təbiətin üzərinə. Yəni ki, təbiət, insana məxsus olan xüsusiyyət köçürülür təbiət üzərinə. Təbiət bizi qarşıladı. Niyə mən məhz bu misalı işlətdim? Çünki indi biz metonimiyada da, metonimiyada ad dəyişmə demək, bunlar bir-birinə çox oxşuyurlar. Adətən abituriyentlər bunları bir-birinə qarışdırırlar, dəyişik salırlar. Yəni, bunu da indi qısa bir izahını verməyə çalışacağım ki, dəyişik salmasınlar. Təbiət bizi bir gülçəklə qarşı. Təbiətdə həqiqətən də gülçək var. Təbiətə çıxırsan, yaz aylarında təbiətə çıxırsan, təbiətdə gülçək var. Qarşılayırsan həqiqətən, yəni ki, məcazi mənada qarşılayır. Bu metafordur. Şəhər bizi qarşıladı. Şəhər bizi gülçəklə qarşıladı. Burada isə artıq metonimiyadır. Niyə? Çünki belə deyək də, şəhərin daxilində gizlənən bir varlıqlar. Yəni ki, belə deyək də, şəhərdə həqiqətən camat ola bilər. Sən idmançılar gəlir, şəhərin camadı, onu gülçəklə qarşılayır. Camat, millət, şəhərdə yaşayan insanlar onu gülçəklə qarşılayır. Yəni ki, verilən ifadənin arxasında hər hansı bir başqa bir gizlənilmiş varlıqlar varsa, deməli, bu metonimiyadır. Yəqin ki, ümid edirəm ki, bunu da başa düşdünüz. Sinekdoha isə hissə tamı bildirir. Kiçik bir hissə böyük bir tamı bildirir. Misal üçün, görsən, tanımazsan yarım saqqalı. Belə bir misal demək var. Kiçik bir hissəsi, məsəl üçün, Qasım Əzakirin satırlarından idi. Kiçik bir yazım onu verelim. Görsən, tanımazsan, yarım. Yarım saqqal hissəsi böyük bir tam bildirir. O boyda yekə adamı, yekə bir kişini yarım saqqalına görə çağırılır. Görsən tanımasın yarım saqqal. Məsəl üçün, saçlı, Süleyman Rəhmanın saçlı romanında qızı hissəsinə görə çağırırlar, saçlı. Sonra çap etməsi Mehman povestində qaloşlu deyə bir obraz yaratılmışdı. Daim qaloş geyinə görə onu qaloşlu çağırırlar. Yəni, kiçik hissələr böyük tamları bildirir, yəni insanlar bildirir. Simvolda rəmiz deməkdir. Əlbəşnaxda adətən doğuşan qorxaqlığın, tülki hiləgərliyin rəmzi kimi, simvol kimi ifadə olunur. İndi mən bu aşağıda, yəni bu qaydalar ümumi olaraq məlumat verdim bu qaydalar haqqında sizə. Aşağıda isə lirik günlərin
Ünlülerle size izah etmeye çalışacağım. Dediğim mecazları, yani belirtisi vasitelerinin. Can veren sarhoş gecen, ölürken yorgun ercin, coştu kızın sesinde ölçüde kaynayan Çin. Şimdi dediklerimizi gəlin burada tətbiq edin. Can veren, belə deyək, yağış yağar, torpağa can verir. Məsəl üçün, yani burada sarhoş gecə bir, burada işlənibdir sarhoş gecə. Hansı gecə? Əvvəlcə qeyd edeyim. Epitetdir. Epitetimiz var. Sonra can verme xüsusiyyəti köçürlüktür burada. Bunu başka rəhlən qeyd edeyim ki. Aha, can veren xüsusiyyəti köçürlüktür. Gecə həqiqətən can verə bilməz. İmamiyyə metaforumuz var. Epitetimiz var. Ölürkən yorğun əzgin, coşdu qızın səsində ölkədə qaynayan Çin. Ölkədə qaynayan Çin deyilir. Burada ölkənin yəqin ki, cəmaatının milləti nəzərdə tutdu. Ona görə burada metonimiyadan istifadə olunubdur. Sonra, deməli, burada bizim metaforumuz oldu, epitetimiz oldu, bir də metonimiyamız oldu. Cənnət kimi bir ölkə, artıq burada təşbeh var. Kimi görürsə, o deyir ki, təşbeh. Əgər orada həqiqətən də məcazilik varsa, ona təşbeh deyə bilirik. Deməli, cənnət kimi bir ölkə, burada məcazilik var, təşbeh. Məzarlığa dönmüşdü, bir çox evlər yıxılıb, xanimanlar sönmüşdü. Burada təşbihimiz var, təşbihi qeyd elədik. Məzarlığa dönmüşdü, bir çox evlər yıxılıb, xanimanlar sönmüşdü. Yəni evlər sönmüşdü, başqa məcazi mənalı bir şey mənim qarşıma çıxmadı. Sözlər də cəvahir kimidir, əsli bədəldən kimidir var. Deməli, bu olur təşbihimiz. Təşxis verən olsa bu qədər zizibil olmaz. Təşbihimiz tapdıq. Bülbül kimi qondu o qızıl güllərə könlüm, vahidlərə, qabillərə, bülbüllərə könlüm. Deməli, burada yenə kimi var, bülbül kimi. Qondu o qızıl güllərə könlüm. Könül qızıl güllərə qona bilməz. Qondu burada metafordur. Sonra başqa vahidlərə, qabillərə, bülbüllərə könlüm. Adətən testlerde bunları könlümü verirler. Təkrir kimi, ama xeyr bu təkrir deyil. Bu çünkü rədifdir. Niye rədifdir? Bildiğimiz kimi rədif. Qafiyədən sonra təkrir olan sözler rədif adlanır. Növbəti misal keçək. Həp rəqs ediyor, hüznü sürür, eşqi fəlakət. Həp rəqs ediyor, xeyirləşər, elmi cəhalət. Deməli, rəqs etmək insanın xüsusiyyəti köçürülübdür, eşqin fəlakət üstünə rəqs ediyor. Deməli, bu oldu metafor. Həp rəqs ediyor, xeyirlə şər. Burada xeyir və şər var. Bunlar da təzadlı bəli ifadə vasitəsi kimi təzaddan istifadə olunubdur. Bir de burada təkrir növü kimi anaforadan da istifadə olunmuşdur. Onlar da gəlin dərsdə inşallah onlar haqqında qısa bir məlumat vermək